ki Rusya olmayan yerde tərəflər çox rahatlıqla anlaşırlar. Yəni bir araya gəlib və başa salırlar bir-birini ki, biz onsuz da nə ermənilər, nə azərbaycanlılar kosmosa köçən deyillər. Yəni biz tarixən və belə deyək də qonşu kimi, yəni yaşamışıq. Yaşamağa, bəli. Və yaşamağa da məhkumuq. Bizim başqa yolumuz yoxdur. İstər Türkiyəsi olsun, istər Rusiya, İran, istər Azərbaycan, Ermənistan fərq etməz. Yəni tərəflər bir-biri ilə, yəni çox rahat şəkildə anlaşa bilirlər. Artıq Brüssel görüşü göstərdi ki, tərəflər Rusiyasız daha rahat, daha sərbəst şəkildə anlaşa bilirlər, daha mehriban, yəni münasibət bir-birinə sərgiləyə bilirlər. Açığın deyək də, burada yəni gizli bir şey yoxdur. Rusiyadakı o masa ətrafındakı o auranı biz gözümüzün önünə gətirək, o gərginliyi gözümüzün önünə gətirək və bir də Brüsseldəki o sərbəstliyi, yəni tərəflər çox rahat şəkildə baxmayaraq ki, orada Paşinyan çox qabaqlı oturmuşdu, amma sonradan yəni bunun açıqlamaları, Facebook səhifəsində, özünün Facebook səhifəsində yazdığı statusda dəmir yolunun açılacağı və hüquq statusuyla bağlı razılaşma, yəni bütün bunlar hamısı Nikol Paşinyan öz Facebook statusunda qeyd eləmişdi.